Daim gözünü zirvələrə dikib, özünü zirvələrdə görmək istəyən gənclər və ruhu gənc olanlar, hər vaxtınız xeyirli, uğurlu olsun. Deyirlər, bir könüllü iki insan əvəz edir. Bəs könüllü olmaq gənclərə nə qazandırır? Biz necə ola bilər ki, könüllü ola bilərik? Bax, bu sualları bu günləri bizə dəyərli qonaqlarımız cavablandıracaq və bu mövzu əsnasında bizə ətraflı məlumat verəcəklər. Qonaqlarımız Sevinc Mamayeva və Xəyyam Şahbazovdur. Onlar könüllülər üzrə məsul şəxslərdir. Xoş gəlmisiniz. Hoş gördük. Xəyyam müəllim, Sevinc xanımın icazəsi ilə istərdik sizinlə başlayaq. Könüllülük haqqında danışardınız bizə biraz. Təbii ki, bugün mövzumuz könüllülük olduğuna görə, yəni ən azından könüllülük nədir, könüllülük nədir, ümumiyyətlə nə işlə məşğuldur könüllülər, könüllüyün qazancları nədir, bu kimi məsələlərə toxunmaq istəyərdim. Çünki mən özümün də əvvəllər çox könüllü fəaliyyətim olub. Yəni buna misal olaraq Asan Xidmətin özünün könüllüsü olmuşam, daha sonra əməkdaşına çevrilmişəm. Amma könüllülük bugün bizim üçün çox böyük bir dəyərdir. Ən azından bu bizim mənəvi dəyərimizdir desək yanılmarıq. Çünki tarixən bizdə belə bir dəyər formalaşıb ki, biz yaşlılara, qocalara, ətrafa qarşı daim duyarlı bir insanlar olmuşuq. Çünki bizə bu mentalitet olaraq formalaşmış bir şeydir. Yəni könüldən, ürəkdən, qəlbindən kimlərəsə yardımlaşmaq, yəni ən azından bizim bayramlarımızın da bir məfhumudur ki, biz yardımlaşmaq sözünü hər bir bayramda xatırlayırıq. Yəni insanlara yardımlaşmaq və yaxud qonşuna, qohumuna, dostuna bu yardımlaşmaq bizim ən azından bir mənəvi dəyərimizdir. Könüllülük də o deməkdir ki, yardımlaşmaq, köməkləşmək, öyrənmək və ürəkdən, qəlbdən gələn hisslərlə məcburi olmadan olan bir məfhumdur ki, bugün bizim cəmiyyətimizin artıq bir ayrılmaz hissəsinə çevrilib. Gənclərimiz bununla inkişaf edirlər, özlərində bir ruh yüksəkliyi tapırlar. Yəni indi fikir versək, könüllülük daha çox müasirləşmiş formasına gəlib çıxır. Amma könüllülük çox belə yaranışı çox qədim olsa belə, amma bizim könüllülük deyəndə ilk ağlımıza gələn bu dövlət orqanlarında və yaxud digər yerlərdə olan könüllülükdən əlavə Qarabağ savaşında misal göstərə bilərik ki, könüllü dəstələr var idi. Hər kəs könüllü şəkildə ora müraciət edirdilər və öz vətənini, torpağını qorumaq da bir könüllüyün növüdür. Yəni bunu parçalasa, amma bizdə hal-hazırda formalaşdırdığımız könüllü isə gənclərin özünün inkişafı üzərinə qurulmuş könüllüdür ki, asan xidmət mərkəzləri olsun, digər sahələrdə olan könüllüdür, amma bizim ən çox bugün toxunacağımız asan xidmət mərkəzlərində olan könüllü olacaq. Təşəkkür edirik. Sevinç xanım, könüllülərin işi nədən ibarətdir məsələn asan könüllülərdə? Könüllülərimiz, biz könüllüləri dəvət eləyirik. Müsahibə əsasında seçilir və mərkəz daxilində könüllülərimiz vətəndaşların yönləndirilməsində, ərz anketlərin doldurulmasında vətəndaşlara kömək eləyirlər. Bundan əlavə könüllülərimizin bir dövlət orqanında rəsmi bu işimizin rəsmi formasıdır. Amma digər bir forması isə könüllülər tədbirlərdə, layihələrimizdə iştirak edirlər, aktiv iştirakçı olurlar hər bir tədbirimizdə. Tədbirlərdə öz ideyalarını təqdim edirlər. O ideyalar əsasında biz tədbirləri təşkil edirik. Bütün bu fəaliyyətlər könüllü fəaliyyətinə aiddir. Bu formada izah edə bilərəm. Asan könüllülərin gənclər təşkilatı haqqında danışardınız bizə, zəhmət olmasa. Xəyyam müəllim, buyurun. Asan Könüllüləri Gənclər Təşkilatı artıq Asan Xidmət Mərkəzləri yaranandan sonra formalaşmağa başladı. Çünki artıq Asan Xidmət Mərkəzləri yeniləri istifadəyə verilirdi. Vətəndaşların xidməti üçün yaradılmış mərkəzlər idi ki, bunlar artıq fəaliyyətə başladıqca bunların komplektləşmiş bir forması yaranmalı idi. Çünki dövlət xidmətini həyata keçirən bir mərkəz könüllülərin də inkişafı üçün və ya digər sosial tədbirlər üçün də müəyyən bir işlər görürlər və nəzərə planlaşdırıldı ki, könüllülərin artıq bir vahid forması, vahid toplanma forması, vahid əlaqələnmə forması yaransın. Bunun üçün Asan Könüllülər Təşkilatı yaradıldı və Asan Könüllülər Təşkilatı bütün asan xidmət mərkəzlərində olan könüllülərin birbaşa üzvü olduğu təşkilata çevrildi. Çünki artıq bugünə qədər 17 mindən çox könüllü asan xidmət mərkəzlərində fəaliyyət göstərib və bunların əlaqələndirilməsi, mərkəzlər arası əlaqələndirilməsi, onların işlərinin təşkilinin
təşkili olması üçün artıq bir təşkilat nəzərdə tutulurdu və təşkilat bütün bu prosesləri yönləndirərək vahid bir şəkildə saldı və onların bir-birinə əlaqələnməsini. Məsələn, bugün Bakı Mərkəzi Könüllüləri ilə əməkdaş vasitəsilə danışmaq deyil, amma təşkilatın ümumi tədbirləri vasitəsilə əlaqələr gücləndirmək olar. Misal olaraq göstərə bilərəm ki, məsələn, könüllə əgər bir tədbir eləyirlərsə, bugün region gənci bir-birini tanıyır. Amma ümumi təşkilat səviyyəsində olan tədbirlərdə isə region gənci ilə artıq şəhər gənci və yaxud digər regionun gənci də tanışmış olurlar ki, bunun vasitəsilə özlərini inkişaf etdirirlər, yeni əlaqələr qururlar və yeni təcrübələr qazanırlar. Təşkilatın forması isə könüllüləri vahid bir şəklə gətirdi və onlar daha da kompleksləşmiş və daha da cəmiyyətdə və yaxud özlərinə inkişaf prosesinin daha da yüksəltilməsinə səbəb olması üçün təşkilat yaradıldı artıq. Və onlar hal-hazırda bütün könüllülər asan könüllüləri təşkilatının üzvünə çevrilir. Təşəkkür edirik, Xəyal müəllim. Artırmaq istəyirdim. Buyurun. Və hər bir asan xidmət mərkəzində asan könüllü təşkilatının nümayəndələri olur. Onlar da bizim asan könüllərimizin, məzun asan könüllərimizin sıralarından seçilir. Hal-hazırda bizim mərkəzimizdə də fəaliyyət göstərirlər və aktiv gənclərimiz könüllü fəaliyyətini aktiv formada sonlandıran könüllülərimiz biz namizədlərini namizəd veririk və onlar sırasından asan könüllü təşkilatının nümayəndələri seçilir. Təşəkkür edirik. Əziz tamaşaçılarımız, bu günləri bizi burada canlı-canlı izləməyə gələn dostlarımız da var. Onlar Quba asan könüllüləridir və onları biz bu günləri öz alqışları ilə salamlayırıq. Onlar öz gənclik enerjiləri ilə birgə vəhdət daşıyan birlikləri ilə gəliblər. Əziz dostlarımız, sizin də fikirləriniz, suallarınız olsa buyurub sual verə bilərsiniz, öz fikirlərinizi də bildirə bilərsiniz. Ümumiyyətlə, tədbirlərimiz Respublika səviyyəli günlər xüsusi qeyd olunur. Yəni, müəyyən günlər var ki, onları biz xüsusi qeyd edirik. Yəni, qarşıdan gələn Novruz bayramı olsun, bayram günlərimiz olsun və yaxud əlamətlər hadisələr. Və ən son olaraq Xocalı soyqırımı ilə bağlı tədbirlər planı hazırlandı. Onunla bağlı maarifləndirici tədbirlər həyata keçirildi, məktəblərin özlərində olsun və yaxud asan xidmət mərkəzinin özündə olsun. Və könüllülərlə bərabər bu sahədə fikirlər toplandı və onunla bağlı tədbir hazırlandı. Amma təkcə Respublika səviyyəli tədbirlər deyil, dünya səviyyəli günlər var ki, məsələn, Gənclər günü olsun, ümumiyyətlə, bütün dünyanın qeyd elədiyi günlər var ki, onunla bağlı könüllərimizin fikirləri olanda və yaxud hər hansı bir yeni ideya olanda və düşünülüb o haqda fikirlər ortaya qoyulur, könüllər müzakirə edirlər və qarşılıqlı şəkildə layihələr hazırlayırlar. Bu layihələrin hazırlanmasında məqsəd nədir? Könüllər özlərini daha aktiv şəkildə cəmiyyətə təqdim etməyi bacarırlar, öz əməklərinin nəticəsini görməyi bacarırlar və həmin layihələrlə özlərini tanıdırlar və özünün təşəbbüsünü, özünün təşəbbüskarlığını inkişaf elətdirirlər. Çünki əgər bir layihəni irəli sürürsənsə, o sənin təşəbbüsündürsə, onun baxış açılarını paylaşaraq, digərlərinlə bölüşərək ortaya hər hansı bir prosesi və yaxud layihənin həyata keçmiş formasını sənin vasitənin həyata keçirirlər və bu da sənin sosiallaşmağında, inkişafında böyük rol oynayır. Təşəkkür edirik. Amma belə bir sual çıxır meydana ki, asan könüllülər yalnız qoşula bilər sizin layihənizə, yoxsa digər qıraqdan da gənclər gəlib orada iştirak edə bilər? Yox, belə bir məhdudiyyət yoxdur ki, asan könüllüləri qoşula bilər. Əgər fikir versək, bizim layihələrimizdə asan xidmətin böyük bir layihəsi olmuşdu, velo yürüyüş. Və orada asan könüllüləri sadəcə təşkilatçı qismində idi və özləri də iştirak edirdilər. Burada region, regionun dövlət məsələlərində işləyən əməkdaşlar olsun və yaxud region gəncləri olsun, gənclər olsun və yaxud yaşlılar, hər bir insan qoşula bilər həmin layihələrə. Sadəcə layihənin motivindən asılıdır ki, orada gənclərə və yaxud əməkdaşlara, vətəndaşlara ehtiyac var ya yoxdur. Sadəcə kriteriya asan könüllüləri orada təşkilatçı qismində çıxış eləyir və məktəblərdə əgər təbliğat aparırıqsa, təbii ki, orada bir məktəbli, müəllim və yaxud digərləri də iştirak edə bilər. Sevinç xanım, əlavəniz varsa, bəli, buyurun. Bundan sonra, bundan əlavə onu bildirmək istəyərdim ki, təkcə tədbirlər
xidmətlərlə əlaqədar deyil. Bizdə təlimlər təşkil olunur, bundan əlavə kurslar təşkil olunur, hətta ingilis dili kursu təşkil olunmuşdur və burada təkcə yalnızca asan könüllərinə deyil, ümumrayon gənclərinə aid idi və biz dəvət eləmişdik, kurslar keçirildi, təlimlər keçirildi mütəmadi olaraq, yəni elə bir məhdudiyyət yoxdur ki, sadəcə olaraq asan könüllərinə təşkil olunub bütün layihələr, yəni bütün ümumrayon, region deyək gənclərinə aiddir və hamı bizə gəlib qoşula bilər. Sevinç xanım, istərdim Asan School haqqında da biraz gənc tamaşaçılarımıza məlumat verərdiniz, çünki onları da maraqlıdır. Asanschool.az saytı Asan Könüllülük Məktəbinin rəsmi saytıdır. Və ümumrayon gəncləri, ümumi region gəncləri həmin sayta daxil olaraq, asanschool.az saytına daxil olaraq birbaşa oradan qeydiyyatdan keçərək artıq könüllülük fəaliyyətinin ilk addımını atmış olacaqlar. Yəni ki, bunu bildirmək istəyirəm ki, gənclərimizə mütləq şəkildə vacib deyil ki, asan xidmət mərkəzinə yaxınlaşsınlar. Yəni, rəsmi sayta asanschool.az saytına daxil olaraq asan xidmət mərkəzlərinə yaxınlaşmadan belə qeydiyyatdan keçə bilərlər. Sadəcə olaraq orada qeyd eləyərkən hansı mərkəzdə könüllülük fəaliyyəti keçmək istədiyini bildirməlidir. Əgər Quba Asan Xidmət Mərkəzinə müraciət edirsə, orada Quba Asan Xidmət Mərkəzini seçməlidir. Yəni, asanschool.az saytı bizim iki mərhələdən ibarətdir, deməli, könüllülük fəaliyyəti. Bundan əlavə, Master 1 və Master 2 proqramları vardır. Master 1 proqramı sırf könüllülərin asan xidmət mərkəzlərində olan bir fəaliyyətidir. Yəni, könüllülər bu fəaliyyəti asan xidmət mərkəzlərində keçirlər. Bu, şəhər mərkəzlərində, rayon mərkəzlərində bu formada aparılır. Master 2, gənclərimizdə sual yarana bilər ki, bəs yaxşı, Master 2 proqramı nədən ibarətdir? Master 1 əgər asan xidmətdə könüllülükdürsə, Master 2 proqramı isə asan könüllülərinin məzun olduqdan sonra artıq digər bir dövlət orqanında, digər bir dövlət qurumunda necə ki, asan xidmət mərkəzlərində 2 ay müddətinə könüllü olurlarsa və biz həmin könüllülərimizi yönləndiririk digər bir dövlət orqanlarına və orada da 2 ay müddətinə təcrübə keçirlər, könüllülük fəaliyyəti keçirlər. Bu formadanın bir fəaliyyətdir. Xəyam mənim, var mı əlavəniz bu haqda? Master 1 pilləsində asan xidmət mərkəzlərində könüllülər sadəcə vətəndaşlarının münasibətdə olulay, yəni dövlət orqanları və dövlət orqanının iş fəaliyyəti haqqında məlumatlanırlarsa, bugün artıq gəncliyi nə qazanır və Master 1 pilləsində nə qazanır desə, bugün məlumatlı gəncliyi yetişir. Dövlət xidmətləri olsun, dövlətin təqdim etdiyi xidmətlərin göstərilmə forması olsun, bu kimi məlumatlanırlar və həmin məlumatlanmış gənc artıq öz ailəsini məlumatlandırır. Çünki əgər bir sənədin hazırlanması üçün hansı proseslər keçməlidir, o gənc məlumatlanır və həmin məlumatlanma birbaşa ailənin məlumatlanmasına, cəmiyyətin məlumatlanmasına gətirib çıxarır. Amma Master 2 pilləsi nədir? Bugün Master 1 pilləsini asan xidmət mərkəzində keçdinsə və sən könüllüyü artıq özünə inamı qazandın. Amma sənin ixtisasına, sənin peşənə uyğun bir dövlət orqanlarda var ki, məsələn, sən vergi ixtisasında oxuyursansa və yaxud kənd təsərrüfatı ilə əlaqədar oxuyursansa və yaxud hüquq təhsilin varsa, bu zaman Master 2 pillələri digər dövlət orqanlarında həyata keçirir. Məsələn, əmlak məsələləri üzrə dövlət komitəsi olsun, məhkəmə orqanları olsun və yaxud kənd təsərrüfatı olsun. Bu nazirliklərin də təqdim olunacağı təqdirdə Master 2 pilləsində həmin nazirlikdə öz ixtisasına uyğun könüllülük təcrübəsi keçirilər və Master 1 və Master 2-nin sonunda həmin könüllülərə həmin təcrübəni əsaslandıran sertifikat verilir ki, bu sertifikat da dərəcələrlə olur. Məsələn, 1, 2 və yaxud 3-cü dərəcəli o könüllünün şəxsi aktivliyindən və yaxud özünün qazandığı biliklərin səviyyəsinə görə ölçülür və hər kəs istəyər ki, 1-ci dərəcəli sertifikat alsın, bunun üçün də çalışmaq lazımdır və Master 2 pilləsinə də müraciət eləmək hər könüllünün seçimidir. Təşəkkür edirik. Mənim sualım auditoriyadır. Könüllü olmaq sizə nə qazandırdı? Əsasən, könüllülük fəaliyyətində biz marifləndik, sosiallaşdıq, dövlət orqanında işləyərək, yəni daha çox iş təcrübəsi öyrəndik. Ən azından vətəndaşlarla nəzakət, daha da çox nəzakətli olmağı. Könüllü olmaq gənclərimizə nə qazandırır? Könüllü olmaq nə qazandırır misalını mən özümdən başlayardım. Mən əgər bugün asan xidmət mərkəzində işləyirəmsə və yaxud bu sahə üzrə bir təcrübəyə malikəmsə, mən bu təcrübənin demək olar
hamısını könüllü fəaliyyətindən qazanmışam. İstər asan xidmət mərkəzlərində olsun, istər digər ictimai birlikləri olsun və bu sahədə özüm inkişaf eləyə-eləyə bugün könüllü fəaliyyəti haqqında danışmağa sözüm var desə yanılmaram. Çünki mənim üçün inkişafın mərhələsi mənim ətrafımda olan insanların düşüncələrindən keçirdi. Çünki əgər müxtəlif yaş qruplarında olan gənclərin ünsiyyətdə olursan və yaxud könüllü fəaliyyətində sən hər gəncdən bir nəsə öyrənməyi bacarırsan. Çünki əgər baxsaq könüllü fəaliyyətinə, hər kəs eyni yaş qrupunda olmur. Müxtəlif yaş qrupları müxtəlif düşüncələr deməkdir. Və düşüncələrin çoxluğu insanları daha da kamilləşməsinə, daha da özünün inkişafına gətirib çıxarır. Bugün Quba rayonunda olan bir gənc, digər regiondan bir gənclə sadəcə sosial şəbəkələr vasitəsilə ünsiyyətini qurmamalıdır. Onunla şəxsi tanışlığı olmalıdır və lazım olacağı təqdirdə həmin regionla əlaqəni qurub inkişaf eləməyi bacarmalıdır. Çünki əgər sənin ətrafında nə qədər informasiyalı, fərqli düşüncəli insanlar olarsa, sənin gələcək inkişafın da o yöndə olacaq və özünü fərqliyə daha çox aparacaqsan və öz inkişafını beləcə quracaqsan. Ümumiyyətlə, könüllülük nə qazandırır sualını daha da genişləndirmək olar. Könüllülüyün qazancılarını ilk olaraq region gəncliyi nə qazanır? Region gəncliyi ilk olaraq özünü adaptasiya eləyir, vətəndaşla münasibətə və cəmiyyətə adaptasiya eləyir. Məsələn, bugün gəncliyimiz fikir versək, bugün biz televiziya verilişindəyik, hər hansı bir gəncliyə sizlər də razılaşarsınız ki, ən azından bir mikrofon uzadılanda onlar bu bariyerlərdən çıxa bilmirlər. Bu bizim ən azından müxtəlif, bu bizdə nəyə görə təzahür eləyir? Çünki biz düşünürük ki, bizə kameranın arxasında bir cəmiyyət, bir insan toplusu baxacaq və bu bizdə həyəcan yaradır. Bu həyəcanları qaldırdı könüllü. Çünki gündəli 500-600 min vətəndaşla ünsiyyətdə olursan və hər birinin fərqli düşüncələri, fərqli emosiyaları olur və yaşlısından tutmuş balacasına qədər hər kəsdə ünsiyyətdə olurlar könüllər. Rəy sorğuları alırlar və rəy sorğuları alan zaman belə götürək. Əsəvi vətəndaş da olur, güləriz vətəndaş da olur, problemli vətəndaş da olur. Hər biri bizim vətəndaşımızdır təbii ki. Amma bu insanlar özlərində onların yerlərinə qoyurlar, özünü gülümsəyərək onlara cavab verirlər. Bu kimi məsələ. Və region gəncliyi ilk olaraq bir müsahibədə olur. O könüllüyə gələn zaman müsahibə prosesindən keçir ki, hər bir gənc o müsahibədə olanda ilk təcrübəsini qazanan bir insan iş üçün müraciət edəndə müsahibədə necə olmalıdır, necə davranmalıdır. Artıq bu həyəcan, hisslər geridə qalmış olur. Sən ilk həyəcanını yaşayırsan, ilk iş təcrübəni qazanırsan, ilk kollektivini görürsən, ilk təşəbbüskarlığın olur. Belə desə, könüllülük, asan xidmət mərkəzlərində olan könüllülük bütünlükdə ilklərin məkanıdır desə yanılmarıq. Çünki mənim ən çox istədiyim, daha çox institutu bitirdikdən sonra olan könüllülüklər deyil, məktəb vaxtı olan könüllülükdür. İnstitutda oxuyaraq sən özünü də daha çox inkişaf elətdirə bilərsən. Çünki könüllülükdə sən daha çox şeylər qazanacaqsan. Bugün sən öz qrup yoldaşından münasibətdə ola bilərsən. Amma dünya qloballaşdığına görə, bugün sənin təhsilindən daha çox, sənin təcrübələrinə daha çox önəm verilir. Özünü ifadə eləmək bacarığıdır. Məsələn, könüllülər bizdə 5 təlim paketi keçirlər. 5 təlim paketində vaxtın idarə olunmasından tutmuş etik davranış qaydaları və yaxud protokol qaydaları. Məsələn, bugün gənclik protokol qaydasını bilirmi? Məsələn, biz iş görüşməsinə gedəndə protokol qaydası var. Yəni, protokol işin bir tərəfidir desək, yanılmaraq. Çünki vətəndaş belə səndən protokol istəyə bilər. Sən onunla vətəndaşla bugün sən protokoldan kənar və yaxud onun dilində danışmırsan. Sənin işin bir səlahiyyəti var. Bugün gənclik onu öyrənir. Və hər bir gənclik bununla inkişaf eləyərək özünə yeni təcrübələr, yeni həyəcanlar, yeni bir uğurlar qazanmağa çalışır. Bugün gənclik orada özün, məsələn, sən bir rəssamsan və düşünürsən ki, mən öz rəssim əsərlərimi necə nümayiş etdirə bilərəm. Bununla bağlı sərgi təşkil eləyə bilərik və sənin televiziya kanalları olsun digər sahələrdə və yaxud Asan Könüllüləri Təşkilatının, ümumiyyətlə Asan Könüllülərinin böyük bir qrupu var. Facebookda böyük bir qrupu var. Bugün cəmiyyətimiz daha çox sosiallaşaraq inkişaf eləməyə çalışır və həmin sahədə sənin uğurlarının işıqlandırılması və sənin uğurlarının tanıdılması hər kəsin maraqlı ola bilər. Bu gəncin özünün inkişafına da gətirib çıxara bilər. Yəni, gənclik bugün real düşünsək, təhsili, məsələn, region gəncliyi, mən də region gənci olmuşam, amma
biz şəhər gəncinə adaptasiya olmaqda çətinlik çəkirdik. Çünki o zamanlar belə bir şərait yox idi, belə bir asan xidmət mərkəzi yox idi ki, sən gedib müxtəlif yaş qrupları ilə, müxtəlif insanlarla və yaxud dövlət orqanı işçiləri ilə ünsiyyətdə olasan və özü bir inkişaf elətdirəsən. İnstituta gedəndə biz çətinlik çəkirdik, yəni nəyisə öyrənməyə və yaxud kənardan bizə baxarlar və ya biraz dialekt və yaxud nitqimizdə olan problemlərə görə də və yaxud ləhcəmizdən utanarıq. Bu kimi məsələlər idi. Artıq asan xidmət mərkəzlərində sənin ləhcəndən və yaxud sənin dialektindən bu bizə fərq eləmir və yaxud biz Azərbaycanda yaşayırıqsa, biz azərbaycanlıyıq. Yəni bizim fərqimiz yoxdur ki, hər hansı bir danışığımızda olan və yaxud şəkli şəkil ləhcəsində danışın, Naxçıvanlı Naxçıvanlı ləhcəsində və Qubalda öz ləhcəsində bu bariyerləri atırsan və sən instituta artıq hazır bir gənc kimi gedirsən. Yəni düşünəndə çox böyük bir işlərdir. Çünki 2 ay ərzində sən fərqli qruplarla, fərqli insanlarla ünsiyyətdə olaraq öz dilini, nitqini inkişaf etdirərək sosiallaşırsan və hazır instituta hazır bir gənc kimi gedirsən və bundan sonraki proseslərdə sən artıq rahat, duyarlı cəmiyyətinə və yaxud ölkəsinə duyarlı bir gənc kimi yetişirsən. Yəni bu deməkdir asan könüllüyündə olan könüllüyün üstünlükləri. Mən belə görürəm. Təşəkkür edirəm. Mən bilsəydim bu sualı əvvəlcədən verərdim. Təşəkkür edirəm. Sevinç xanım, varmı əlavə fikirləriniz? Demək istəyərdim ki, məncə yaxşı könüllü ola bilməyən bir şəxs, bir insan könüllü olaraq kiməsə yardım, kömək, heç bir qarşılıq gözləmədən kömək eləmək çox ali bir məhbumdur və məncə bunu bacarmayan bir insan yaxşı bir vətəndaş, yaxşı bir insan ola bilməz. Bizim könüllərimizə də aşıladığımız və öyrətdiyimiz də bu məhbumdur ki, yəni təmənnasız olaraq insanlara yardım, kömək eləmək. Məqsədimiz, amalımız budur sadəcə olaraq. Çox doğru. Çox sağ olun, təşəkkür edirəm bir daha. Gəldiniz, iştirak elədiniz. Eyni zamanda sizə də hər iki tərəfə təşəkkürümü bildirirəm. Və əziz tamaşaçılarımız, sizə göstərən Gənclər Klubunda bugünlü verilişimizə ayrılan vaxt bu qədər. Gələn verilişdə yeni mövzularla görüşmək ümidi ilə sağ olun, sağlıqla qalın.